Abşeron rayonunda iki oğurluğa cəhd hadisəsi baş verib, amma qarşısı tezliklə alınıb. Hadisəni törədən şəxslər saxlanılıblar. Novxanı qəsəbəsində yerləşən Xaliq İbrahimova məxsus xüsusi texniki vasitələrlə qorunan bağ evindən Baş Mühafizə İdarəsinin kompüterləşdirilmiş mərkəzi mühafizə məntəqəsinə həyəcan siqnal daxil olub. Mənzilə baxış keçirdən zaman mənzilin sol tərəfində iki pəncərəsinin açıq olduğunu aşkar etdik. Bu zaman naməlum bir şəxsin mənzilin ətrafından qaçdığını görüb onu saxladıq və Abşeron rayon polis idarəsində təhvil verdik. Abşeron rayon mühafizə idarəsinin əməkdaşları Xırdalan şəhərində yerləşən xüsusi vasitələrlə qorunan marketlərdən birindən də oğurluq edilməsinin qarşısını alıblar. Həmin obyektdən gələn həyəcan siqnalı polislər tərəfindən yoxlanılan zaman oradan oğurluğa cəhd göstərən Bakı şəhər sakini Ağa Mövsüm Cavadov saxlanılıb. Bu şəxs də ərazi üzrə Abşeron rayon polis idarəsinə təhvil verilib. Qeyd edilən hər iki faktla bağlı araşdırmalar davam etdirilir.